Ey zahid xudbin, bilirəm kim hünərin yox. Meydani məhəbbət tərəfə bir güzərin yox. Mehrabı da əgləş ki, cigərdar deyilsən. Bu nar qəmə yanmağa əsla cigərin yox. Ta müxbir eşq oldu könül, bir xəbərəm mən. Zahid xəbərim yox, bu xəbərdən xəbərim yox. Sən eylə pəri, huri xəyali ilə ibadət. Bəzmində ələn nəqdi, bütüsimi bərin yox. Ey zahidi xuşk, eyləmə üşşaqə təfaxür. Ahi səhərin, suzi dilin, çeşmi tərin yox. Nə vəslün, nə ağuşi, nə bir bu sükənarın. Ey nəxli məlahət, bizə əsla səmərin yox. Ey dil elədin cənnəti küyini təmənna. Uçmağı hanı, heyif sənin balı pərin yox. Bəstir sənə ruxsarı zəru əşküçü simin. Seyyid nə qəmin, gərçi sənin sim üzərin yox.